İşçilərə əmək qabiliyyətinin müvəqqəti itirməsinə görə ödənilən müavinət 2026-cı ilin may ayından etibarən tam həcmdə veriləcək. Söhbət çoxlarının biletin pulu adlandırdıqları ödənişdən gedir. Belə ki, Nazirlər Kabineti bununla bağlı müvafiq qərara dəyişir. Hüquq müdafiəçisi Sahib Məmmədov deyir ki, dəyişikliyə qədər qanunvericilikdə sözü gedən müavinətin tam şəkildə ödənilməsi hər kəsə şamil olunmurdu. Əvvəllər belə bir sxem var idi ki, sığorta stajından asılı olaraq müavinətin 60%, 80% və 100%-ə qədər hesablanırdı. İndi qaydaların 2.16-cı bəndinə əsasən bu 100% həcmində bütün sığorta olunanlar üçün ödəniləcək. Qanunvericiliyə əsasən əmək qabiliyyətinin müvəqqəti itirməsinə görə müavinət azı 6 ay stajı olan şəxslərə şamil edilir. Müavinətin məbləği aylıq vəzifə maaşının 2 qatından və ya minimum pensiya məbləğinin 25 mislindən çox ola bilməz. Əmək qabiliyyətinin müvəqqəti itirməsinin ilk 14 gününə görə müavinət işə götürənin vəsaiti hesabına ödənilir. 14 gündən çox olan hissəyə görə ödəniş Dövlət Sosial Müdafiə Fondu qarşılayır.